Qalxana bənzər vəz el arasında zob adı altında çox məşhurdur. Qalxana bənzər vəzinin kiçik olmasına baxmayaraq, belə bir misalla başlayaq. Bax, balaca boyu var, dam dolusu toyu var. Kiçik bir ölçüdə olmasına baxmayaraq, orqanizmdə bir sıra yox, demək olar ki, bütün funksiyaları əhatə edir. Qalxana bənzər vəzi qana hormonlar ifraz edir. Bu hormonlar qan dövranı harada varsa həmin nahiyyə çatır. Qalxana bənzər vəzin çatılmazlığı haqqında biz hansı əlamətlərlə bilə bilərik? İki cür dəyişiklik ola bilər. Ya qalxana bənzər vəzinin fəaliyyətinin artması, bu el arası tireotoksikoz, zəhərli zob adı altında çox məşhurdur. Necə olur? Xəstələr durmadan əsəbidirlər, səbəb olmadan aqressiya, çox ağrıqlayıblar, həddən artıq qida qəbuluna baxmayaraq çəki düşür, bəzən bunlarda israr, qarın işləmələr müşahidə oluna bilər, ən ağır halda gözdə bərəlmə, gözdə xüsusi parıltı olma və dəri quruluğu, belə deyək, ürək döyümə və ən ağır halda ürəkdə digər dəyişkənliklər müşahidə oluna bilər. Qalxana bənzər vəzinin ikinci çatılmazlığı onun funksiyasının aşağı olması, yəni hipotireoz adı altında çox məşhurdur. Bunlar tam zəhərli zobun əksi olaraq belə xəstələr kökəlirlər, şişkin olurlar, ödem olur, yaddaş zəifliyi, depressiya, menstrual sikl pozunluğu, ən ağır halda sonsuzluq və digər əlamətlərlə nəticələnə bilər. Bəzən belə xəstələrə böyrəyə çatılmazlığı olan xəstələrlə səhv salarlar. Çünki bu xəstələrdə çox ödəl müşahidə olunurlar və qalxana bənzər vəzini yoxlamaq bəzi hallarda ikinci plana düşmüş olardı. Qalxana bənzər vəzinin fəaliyyətin pozulması ilə yanaşı fəaliyyət dəyişkənliyi olmaya bilər. Yəni buna biz eutiroz deyirik. Lakin buna baxmayaraq qalxana bənzər vəzinin özündə difuz dəyişkənlik, yəni böyümə və yaxud da düyün, kista müşahidə oluna bilər. Bu halda da mütləq şəkildə endokrinoloqun nəzarəti olmalıdır. Çünki qalxana bənzər vəzinin düyünləri çox faiz olmasa da, bir haradasa 5-10%-ə qədər onun onkoloji risk olması ehtimalı var. Buna görə də düyün, kista və digər difuz böyümə olan halda da belə xəstələri mütləq şəkildə nəzarət altında saxlamaq lazımdır.